Hoş gördük. Aziz izleyicilerim, sizinle bugünkü görüşümüz 8 Mart Beynəlxalq Qadınlar Günü ərəfəsinə təsadüf edir. Mən fürsətdən istifadə edərək bu bayram münasibətilə bütün xanımlarımızı, anaları, bacıları, qızlarımızı 8 Mart Beynəlxalq Qadınlar Günü münasibətilə səmimi qəlbdən, ürəkdən təbrik edir. Onların hər birinə şəxsi həyatında can sağlığı, uzun ömür və müvəffəqiyyətlər arzulayıram. Azərbaycan qadını dünyanın ən mehriban, ən sevimli, ən qayğıkeş, ən ailəcanlı, ən işgüzar qadınlarıdır. Şanlı tariximizin elə bir səhifəsi yoxdur ki, orada xanımlarımızın, qadınlarımızın adı qızı hərflərlə yazılmasın. Azərbaycan qadınlarının fəal bir dəstəsini, aparıcı bir dəstəsini Zaqatala qadınları təşkil edir. Biz hələ 2007-ci ildə qələmə aldığımız bu 11-ci kitabımızı qadınlarımıza həsr eləmişik və bu kitabda Zaqatala'dan çıxan xanımlarımızın əmək fəaliyyəti, qəhrəmanlığı və digər uğurları öz əksini tapmışdır və onların bir neçəsi ilə sizi tanış etmək istərdim. Möminət Ömərova, Avropa Şurasında qadınlar və kişilər arasında bərabərlik üzrə rəhbər komitənin sədri. Möminət xanım həmçinin dünyanın müxtəlif ölkələrində keçirilən beynəlxalq tədbirlərdə Azərbaycan qadınlarını şərəflə, ləyaqətlə təmsil etmişdir. Yazıcı, publisist, dramaturq Xalidə Hasilova. Xalidə Hasilova Sovet Qadınlar Cəmiyyətinin rəisi heyətinin üzvü, SSRİ Sülhü Müdafiə Komitəsinin üzvü kimi müxtəlif beynəlxalq tədbirlərdə Azərbaycan qadınlarını şərəflə təmsil etmişdir. Onu da qeyd edək ki, qadınlarımızdan 30 nəfəri elmlər namizədi, yəni fəlsəfə doktoru elmi dərəcəsini, 5 nəfər isə elmlər doktoru, professoru elmi dərəcəsini adlarını almışlar. Zaqatalanın 6 əmək qəhrəmanından 5-i Sevil Qazyeva, Mina Nəzirova, Mesed Musaqova, Gülbənövşə Kərimova, Zalhay Həsənova qadınların nümayəndəsi olmuşdur. Həmçinin nümunə olaraq ilk şəhid qadınımız Sədaqət Rəcəbovanın, İlk təyyarəçimiz Şazə Mustafayevanın, güləş üzrə dünya çempionları Gözəl Zutova və Leyla Qurbanovanın adlarını çəkə bilərik. Zaqatala qadınlarının görkəmli nümayəndələrindən biri 20-ci əsrin birinci yarısında fəaliyyət göstərmiş, görkəmli marifçi, alovlu vətəndərvər, işıqlı ziyalı olan Sona xanım Balakişi qızı olmuşdur. Sona xanım, Qafqazda ilk müsəlmanlar arasında ilk ali hərbi təhsil alan general leytenant Balakişi Ərəbinskinin qızı idi. O 1881-ci ildə anadan olmuşdur. Sona xanım 1896-cı ildə məşhur iş adamı və xeyriyyəçi Hacı Zeynalabdin Tağyev ilə ailə həyatı qurur və bu evlilikdən onların 5 övladı Leyla, Sara, Sürayya, Məmməd Tağı və Məmməd Kərim dünyaya göz açır. Onun qızlarından Leyla və Sara Peterburqda Zadəgan qızları oxuyan Smolny İnstitutunda yüksək təhsil almışdır. Hacı Zeynalabdin Tağıyev sevimli xanımına gözəl bir malikənə bağışlayır və onların ailə həyatının çox hissəsi məhz burada keçmişdir. İndi bu malikənədə Azərbaycan Tarixi Muzeyi yerləşir və burada İran Şahı, Buxara hökumdarı, Türk sərkərdələri Nuruh Paşa, Mürsəl Paşa qonaq olmuşdur. Həmçinin dövrünün, zamanın, dünyanın görkəmli iş adamları olan Şəmsə Əsədullayı, Musa Nağıyı, Balabəy Aşurbəyi, Nobel qardaşları, Rothschildlər də bu ailənin qonağı olmuşdur. Bu ailədə tez-tez müxtəlif xeyriyyə tədbirləri keçirilirdi, o cümlədən konsertlər keçirilirdi və bu tədbirlərdən toplanan vəsait demək imkansız tələbələrə və imkansızlara sərf olunurdu və bu tədbirlərin hamısında Sona xanım fəal iştirak edirdi. Sona xanım yüksək musiqi təhsili almışdır. O Beethoveni, Mozartı, Çaykovskini notsuz ifa edirdi. Onu da qeyd edək ki, Hacı Zeynalabdin Tağıyevin xeyriyyəçilik və maarifçilik işində Həsən bəy Zərdabinin və Sona xanımın çox böyük xidmətləri olmuşdur. Sona xanım Hacı Zeynalabdin Tağıyevin 1901-ci ilin 7 oktyabrında açdığı ilk qız məktəbində Qayyumlar Şurasının üzvü idi. O şuranın fəal üzvü kimi qızlarla tez-tez görüşür, bayramlarda onların qonağı olur və onlar təbii ki, bu görüşlərdə hədiyyəsiz getmirdi.
Sonak xanım həmçinin qız məktəbində qızların təlim tərbiyəsi ilə yüksək səviyyədə maraqlanmaqla yanaşı teatr dərnəyi yaratmışdır və bu dərnəkdə 1906-cı ildə Vəzirovun Yağışdan çıxdıq, Yağmura düşdük, 1914-cü ildə Nə əkərsən, onu biçərsən, 1917-ci ildə Üzeyir Hacıbəyevin Arşiv Mal olan tamaşaları, deməli, əsərləri tamaşaya qoyulmuşdur və bu tamaşalarda bütün rolları məktəbin yetirməsi olan, məktəbin tələbəsi olan qızlar ifa etmişdir. Yəni 20-ci əsrin əvvəllərində bilirik ki, teatrda xanım demək aktyorlar az idi, yox idi və bunların rolunu da kişi aktyorlar ifa edirdi. Ancaq burada Hacıbəyevin Tağıyevin qız məktəbində isə hətta qadınlar kişi rollarını da oynayıb yüksək nümunə göstərirlər. Lakin bu ailənin xoşbəxt günləri uzun sürmür. Belə ki, Azərbaycanda Sovet hakimiyyəti qurulduqdan sonra Hacıbəyevin Tağıyevin bütün varidatı əlindən alır, ailənin keşməkeşli günləri başlayır və Sonaq xanım ağır maddi vəziyyətlə üzləşir. O, Bakıda Qoşaqala qapısında dilənçilik etməyə məcbur olur və 1937-ci ildə haqq dünyasına qovuşur. Biz Sonaq xanıma Ulu Tanrıdan qəni-qəni rəhmətlər diləyirik. Bütün qadınlarımızı bir daha 8 Mart Beynəlxalq Qadınlar Günü münasibəti ilə ürəkdən təbriklər.